107 nömrəli sualla davam eləyək. Deyir ki, Anka öz Jeep Wrangler avtomobilində A məntəqəsindən V1 sürəti ilə Y məntəqəsinə doğru, Yadigar isə öz Kia Forte avtomobilində A məntəqəsinə doğru V2 sürəti ilə düz xətli bərabər sürətlə hərəkətə başladı. Klaviaturadan A və Y məntəqələri arasında S məsafəsinin kilometr ilə uzunluğu, V1 və 2 sürətləri isə M bölünsün saniyə ölçüsü ilə girişə verilmişdir. Girişə verilmiş qiymətlər əsasında Anka və Yadigarın neçə dəqiqədən sonra bir-biri ilə görüşdüyünü hesablayıb çapa verən proqramı Python dilindədir. Yazın. Bizə nə verilib? S verilib, V1 verilib, bir də V2 verilib. Gəlin yazaq. S bərabərdir. Və nə ilə daxil eləyəcəyik? Float da daxil eləyəcəyik. Float, control, bura input. Sonra yazacağım mən bura V1-i, V1-ci sürəti, bir də V2-ci sürəti daxil eləyək. Bu oldu bizim sürətlərimiz aşağılar. Və bunlar görüşdüyünə görə, görsüz də nə deyir burada? Deyir, bir-biri ilə görüşdüyünü deyir, hesablayıb çapa verən proqram Python dilində yazın. Mən bunların sürətlərini əvvəlcə toplamalıyam. M bərabərdir. Yazarıq burada V1 ilə V2-nin sürətini toplamışım aşağılar. Və mən sürətlərimi metr bölünsün saniyə ilə yazmışam axı. Gəlin burada bunu qeyd eləyək. Metr bölünsün saniyə. Metr bölünsün saniyə. Buradan da yeni eyni şey yazacağım. Çünki sürətlərimiz metr bölünsün saniyə ilə verilib. Və cavabı da sürətlərdə toplayanda sürətlərimiz metr bölünsün saniyə ilə alınmış olacaq. Və mən T-ni tapmaq üçün təbii ki, S-i bölməliyəm bu sürətlərin cəminə. Yəni aşağılar N yazaq. N bərabər olacaq. T-ni yazaq da elə T-ni soruşduğuna görə T bərabər olacaq aşağılar. Bizim bütöv yolumuz bölünsün M. Sürətlərin cəmi. Və aşağılar aldığımız cavabda S kilometrli ifadə olunub, sürətlər isə metr bölünsün saniyə. Təbii ki, mən kilometri çevirməliyəm metrə və yaxud da metri bölməliyəm, metri kilometri çevirməliyəm. Kilometri metri çevirmək üçün biz bilirik ki, bunu mən vuraram minə. Cavab olacaq yuxarıda metr, aşağıda da metr bölünsün saniyə və cavabımız saniyə ilə alınmış olar. Amma bu T-ni məndən dəqiqi ilə ifadə etməyimi istədiyinə görə mən printerin içərisində yazdığım T-ni saniyədən dəqiqiyə çevirərək yazacağım. Print mötərizənin içərisində deməli cavabımızı almışıq saniyə ilə. Aldığımız cavabı dəqiqiyə çevirmək üçün məsələn 120 saniyədə dəqiqəyə çevirsək 60-a bölərik. Ona görə mən burada bölərəm cavabımızı 60-a. Və salam, tutaq ki, aşağılar sürətlərimiz biri olsun 30 metr bölünsün saniyə, biri də olsun, tutaq ki, bir də nə olsun, biri 20 olsun, biri də 10 olsun, 10 metr bölünsün saniyə. Və S-imiz də olsun, məsələn, 120 kilometr. İndi mən burada sürətləri toplasam, sürətlərim olacaq 30 metr bölünsün saniyə. T-ni də tapsaq, bütöv yolumu, yəni 120 kilometri bölərəm 30 metr bölünsün saniyə. 120-ni kilometrə çevirmək üçün minə vuraram. Aşağılar sıfırları silərik. 3-lə 12-ni ixtisar aparıram. 4 cavab olacaq 4000 saniyə. 4000 saniyə. 4000 saniyəni də dəqiqəyə çevirmək üçün 60-a bölərəm. Sıfırlar gedər. 400-də 40-da 60 olacaq. Neçə dəfə olacaq? 6 dəfə. Sonra qalır 6-6-36. 40-dan 36 qalıqda qalır 4. Yenə 0 düşürəm. 40-da 6, yenə 66. Tam onda nə qədərənsə, belə davam eləyəcək. Dövrdə 6 olur deysən. Gəlin həqiqətən də bu qiymətləri verək. Birinci S-in qiymətini daxil edəcəm. Sonra da
Sürətlərin qiymətini daxil edəcəm. S-in qiymətini metr bölünsün saniyə ilə verilib də. İndi düzdür, əvvəldə yazılıb. E, metr bölünsün saniyə yazmaq olmuş. Buraya yazacağım 20. Düşək aşağıda. Bura 10 verəcəm. Kilometrimizdə 120 kilometr idi. Enteri vursam, yox, düzgün gəlmədi. Mən nə isə yazdım burada. Buna mətərziyə almalıyım. Yox. Sürətləri topladım. Minə vurdum. Minə vurdum. 120. Yerlərini dəyişik yazmışım. Yox, yox, bura deyil. Bu. Hə, bu kilometrlə ifadə olunmalıdır. Kilometrlə ifadə olunmalıdır. Bura sürətdir, bir də bura sürətdir. Yerlərini səhv yazmışam. Metr bölünsün saniyə. Gəlin, indi bir də yoxlayaq. Deməli, biz birinci yolu daxil edək. Sonra 20-ni, daha sonra da 10-u daxil edək. Bəli, 66. Dövrdə 6 cavabı alınmış olar. Bu da belə aşıqlar.